Və davam edirik növbəti xəbərimizlə. Kəlpəçər yenidən qurulur. Özü də planlı bir şəkildə. 2 gün əvvəl Prezident İlham Əliyev rayona səfəri çərçivəsində Kəlpəçər şəhərinin baş planı ilə tanış oldu. İndi isə baş planın detalları açıqlanıb. Maraqlıdır, çay üstündə qalamız necə qurulacaq? Gözəlliyinə hansı gözəlliklər qatılacaq? Bax, bu barədə də bir sujetimiz var. İndi həmin o sujeti təqdim edirik. İşğaldan öncə Kəlbəcərdə inşaat mühəndisi işləyən Əli Abdullayev deyir ki, o vaxtlar şəhərin memarlığı reliefə uyğun qurulmuşdu. Kanalizasiya xətti, geniş və asfalt yollar, telefonlaşdırma mövcud idi. O, bərpa prosesində rayonun kənd təsərrüfatı potensialının da nəzərə alınmasını vacib sayır. Kəlbəcərin uzunluğu 5 kilometrə yaxındır şəhərin özünün. Eni isə daha çoxudur. En sayılırdı, çünki eni hər tərəfdən dağlardır. Bu dağlar gedib çox-çox uzaqlara, hətta bəlkə də mərkəzdən 5 kilometr belə, 5 kilometr belə, bir 10 kilometr dairəsində, radiusunda şəhər bu qədər böyük idi. 1980-ci ilə qədər bir şəhər vardı, yəni köhnə şəhər. Bizim o devirdə işlədiyimiz köhnə şəhərdir. Bir də 1983-cü ildən sonra təzə salınan şəhər idi. Kəlbəcər bayaqları dağ rayonu, özə kənd təsarifatı ilə əlaqəli olan dağ rayonu idi. Amma indi turizmlə əlaqədar olaraq dağ rayonu olacaq. Yeni plana gəldikdə şəhərin mərkəzi hissəsində çox mənzilli binalar, ətraflara doğru isə həyətyanı sahəsi olan fərdi evlər inşa olunacaq. Erməni işğalının izlərinin bir hissəsinin qorunub saxlanıldığı muzey kompleksləri də yaradılacaq. Növbəti 20 il ərzində Kəlbəcər şəhərinin ərazisinin 237 hektara, əhalisinin sayının isə 17 min nəfərə çatacağı proqnozlaşdırılır. Şəhərin uzunluğu təqribən 4 kilometrdən artıq bir ərazini əhatə edir. Kəlbəcər şəhəri Gəncə şəhəri ilə Laçın arasında yerləşən bir regional mərkəz kimi nəzərdə tutulmuşdur və gələcəkdə şəhərin növbəti bir urbanizasiya mərkəzinə çevrilməsi planlaşdırılır. Aşıq muzeyi, həmçinin bundan başqa memorial və zəfər muzeylərinin yerləşdiyi bir park nəzərdə tutulub. Kəlbəcərin baş planının əsasında sağlamlıq və dağ turizmi imkanlarının inkişafı, təbiətlə vəhdətdə yaşıl şəhər mühitinin yaradılması təşkil edir. Şəhərdə yaşıl enerji və ağıllı şəhər konsepsiyalarından istifadə edilməsi də nəzərdə tutulub. Rayon ərazisində yerləşən geotermal mənbələrdən elektrik enerjisi təminatının yenidən qurulmasında da istifadə olunacaqdır. Dağ təbiət turizminin inkişaf etdiyi bir region olacaq. Həmçinin də sanator kurort komplekslərinin yerləşdiyi və müalicəvi turizm məkanına çevriləcəkdir. Baş plan üzrə yenidən qurma və bərpa işlərinə bu ilin sonunda başlanılması və 2040-cı ilədək mərhələli şəkildə aparılması planlaşdırılır.